yaptılar. Kaldı. 44 günlük vətən müharibəsindən olan növbəti görüntülər sosial şəbəkələrdə yayımlanıb. Düşmən durmadan nəqliyyat üçün olan yolu minatanlardan ateşə tutsa da, əskərlərimizə təminat çatdırmalı olan Ural markalı yük maşını tam sürətlə ateş altından keçir. Tutarmıyor bu hala. O bir tane maşın geldi. Ural tez ol. Attılar. İki tane. Yeah, I'll...